Biz bir il yarımdan artıq müddətdir ki, Zəngəzur dəhlizi ilə bağlı məsələdə nələrin olacağı ilə bağlı Ermənistandan bir cavab gözləyirik. Ermənistan düşünməyinə davam etsin. Ancaq biz praktiki olaraq işimizi görməkdə də davam edirik. Bunu Azərbaycanın Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Haber Qlobala müsahibəsində deyib. Prezidentin köməkçisi bildirib ki, bugün Azərbaycanla İran arasında bir sənəd imzalanacaqdır. Həmin razılaşmaya görə Zəngilanın Ağbənd qəsəbəsindən avtomobil və dəmir yolu vasitəsilə İrana və oradan keçərək Naxçıvana, oradan isə Türkiyəyə keçə biləcəyik. Biz Avrasiya qitəsində artıq yeni bir dəhlizin əsasını qoymuş oluruq. Sizlər Astara və Lerik dağlarında yüzlərlə dağ çiçəyindən yetişdirilən 100% təbii arıcı vidadinin balını təklif edirik. Ekrandakı nömrə ilə əlaqə saxlayaraq şəfa mənbəyi olan baldan əldə edə bilərsiniz.